Fələstin İsrail münaqişəsində Hizbullahın fəallaşması Livana dağıdıcı nəticələr gətirəcək. Bunu İsrailin baş naziri Binyamin Netanyahu deyib. Hizbullah hərəkatı həyatını səhvin edəcək. Biz ağlasığmaz miqyasda zərər verəcəyik və bu Livan üçün dağıdıcı olacaq deyə baş nazir əlavə edib. Bu arada Pentagon İsrailə hansı halda ordu göndərəcəyini açıqlayıb. Amerika Birləşmiş Ştatları ordusu İsrail və Həmas arasında münaqişədə yeni tərəflər meydana çıxacağı təqdirdə hərəkətə keçməyə hazırdır. Bunu Pentagon rəhbəri Lloyd Austin deyib. Əgər hər hansı ölkə və ya qrup bu münaqişəni genişləndirməyə çalışırsa, mənim məsləhətim odur ki, buna cəhd etməyin. Özümüzü müdafiə etmək hüququmuz var və lazım gələrsə, bunu etməkdən də çəkinməyəcəyik deyə Pentagon rəhbəri əlavə edib. Qeyd edək ki, oktyabr 7-sində Həmas İsrailə xeyli sayda raket atıb. Minlərlə yaraqlı İsrail ərazisinə daxil olaraq, onlarla hərbi texnikanı və 100-dən çox mülki şəxsi girov götürüb. Bunun fonunda Binyamin Netanyahu ölkənin müharibə vəziyyətində olduğunu bəyan edib. İsrail müdafiə qüvvələrinin cavab əməliyyatı dəmir qılınclar adlandırılıb və məqsədlərindən biri də Həmasın məhv edilməsidir. İsrail hərbi hava qüvvələri Qəzza zolağında Həmasın yüzlərlə hədəfinə zərbələr endirib.